Gəlirik bu hansı ki bu axırıncı epizoda Veysəlin vurması verdiyi epizoda bir daha bura baxırıq. Bura baxırıq. Veysəlin gəlib axırıncı verdiyi epizoda Veysəl yenə burada yox. Veysəl durub burada Turxan yanında. Veysəl burada yox. Veysəl sən burada olmasan buradan zərbələri, pasları heç kim verməyəcək. Burada Turxan var da Nazim ilə Turxan oyunçu ilə oynayır da sən gəlib bunların yanına niyə düşürsən Veysəl? Rahat oynayın uşaqlar, tələsməyin. Siz de onlar vurur qabağa, siz de onların futbolunu oynayın, siz de tələsirsiniz. Niyə tələsirsiniz? Ucuzluq oyunu. Ucuzluq onda niyə tələsək oyunu? Rahat bir de oyunumuzu qurun. Buradan arxadan müdafiədən top yaxşı çıxır. Gəlir, orta xəttə çatanda Veysələ. Yoxdur Veysəl. Hansı ki bu axırıncı pası verən Veysəl yoxdur. Hüce, biz hücuma gedəndə bizim baş sağdan, soldan oynayan kənar yarım müdafiəçilərimiz qoşulub olsun hücumçu kimi. Aydındır. Başa düşdü uşaqlar. Diqqətli olmaq lazımdır. Hücuma gedəndə qoşuluruq, kənarlar qoşulur. Müdafiə olunanda qayıdırıq yerimizə. Hücuma gedəndə kənar müdafiəçilərimiz düşür yarım müdafiəçilərin yerinə. Aydındır. Gecikmə, diqqətli ol. Vaxtında vurmaq lazımdır. Tutun vaxtında vurmalısan. Yox, niyə gözləyirsən? Aydındır. Qapını qaladım, girəsən qapıya.